Salam, bugün qəlyan altı resepti paylaşacağım. Öncə xiyarın düz durması üçün alt hissəsindən nazik şəkildə kəsirəm. Daha sonra üst hissəsindən kəsirəm. Kəsdikdən sonra çay qaşığı ilə içini ovuram. Daha sonra 200 qram kəsmik lazımdır və xiyarın içərisinə kəsmiyi əlavə edirəm. Bıçaqla hər tərəfini düzləşdirirəm. Və daha sonra bir barmaq qalınlığında dilimlərə bölürəm. Nazik kəsilmiş kalbasanı öncə çöpə keçirdirəm və daha sonra kəsmikli xiyara keçirdib. Bu şəkildə qəlyan altı hazırdır. İstər görünüşü ilə, istərsə də dadı ilə çox gözəl qəlyan altı alındı. Bayram süfrəsi üçün, ad günləri üçün hazırlaya bilərsiniz. Hazırlayacaq olanlara öncədən nuş olsun. Bəyəndiyseniz, bəyən düyməsini basmağı unutmayın. Sağ olun, gələn videolarda görüşənə dək.